mənzil əgər dizayn məsəl üçün gedib eləyirsiniz də, siz onu belə deyim də öz istəyinizə görə eləyirsiniz. Yəni ki, mən belə görürəm, belə eləmək istəyirəm. Yoxsa hər halda nəsə soruşulur, ev gələr. Yox, burada bir nüans var da. Əslində bilirsiniz necədir? Proses o qədər asan və sadə getmir. Mən sizə elementar bir şey, sizi elə düşünək ki, siz bizdə bir müştərisiz. Aha. Siz bizə müraciət eləmisiniz. Sizdən bir konsultasiya keçilir. Bu konsultasiya əslində müştəri belə hiss eləmədən bu psixoloji bir konsultasiya olur. Necə yəni? Yəni sizin seçdiyiniz rəng, sizin yaşam tərziniz, sizin ailənizlə keçirdiyiniz vaxt, övladlarınızla oynadığınız oyunlar və sizin seçdiyiniz peşə sizdə evin abu-havasına, yəni bizim yaratdığımız o kontentə təsir edən amildir. Və mən bunu hiss etmək üçün oluram bir müddətlik Fuad bəy. Mən öz beynimlə sizin beyninizi sintez eləyib o evə baxa bilməsəm, heç bir şey alınmayacaq. Bəli. Əslində burada bir empati hissi deyirlər. Mən ev sahibinin, tutaq ki, sizin xanımınızın obrazında olmasam, o mətbəxdə hərəkət etməsəm və o addım sayını mən minimallaşdırmasam, effektivlik alınmır. Yəni, mən onu hiss etməsəm, texniki olaraq hansı elementi hara qoymalıyam, hansı avadanlıq harda olmalıdır, mənim üçün elə bir də əhəmiyyəti kəsb eləməyəcək. Amma mən hiss etsəm, Aytən xanım necə rəftar eləyir, onun həyat obrazı necədir, ümumiyyətlə günün neçə saatını mətbəxdə keçirdir, övladları üçün nələr hazırlamağı sevir, addım sayına qədər hesablayıb bir şey çıxarda bilməsəm, o mətbəxin funksionallığından, o mətbəxin ümumiyyətlə gözəlliyindən, ergonometriyasından söz gedə bilməz. Sonra xanım, o belə deyim də, siz dediyiniz məsələlər bu standartı yoxdur ki, bunun məsəl üçün də bu belə burada olmalıdır, bu burada olmalıdır. Yoxsa o hər individual olaraq dəyişir, hər şeyə görə, müştəriyə görə. Bizim bir iştirak etdiyimiz təlim var idi. Yəqin ki, xatırlayırsınız. Aha, bəli. O təlimdə bir qəşəng bir söz var idi. Professionallıq və ustadlıq səviyyəsi. Aha. Hər kəs professional ola bilər. Amma ustadlıq bilirsiniz nədir? O ustadlıq həmən o standartlarla oynaya bilmək qabiliyyətidir. Aha. O standartları əgər sizin standartlarınıza və sizin istəklərinizə uyğunlaşdıra biliriksə, burada iş yüksək səviyyədə alınır. Yəni siz həqiqətən öz evinizi tapmış olursunuz.